Neft deyib avləmə gəl, salma haray, bəsdir dədar. Düşdün neftdən ki, təqayüd sizə pay. Bəsdir dədar. Əhli kif rövnəq üçün zurna çalıbdır sənənə. Saatın lap 2 milyonluq alıbdır sənənə. Keflənən oğlu onu harda salıbdır? Sənə nə? Çəkəcəksən yenə Avropaya, ha? Bəsdir dədə. Diplomu tulla, ticarət elə. Al, ver, getsun. Küçədə, yolda, dükanda, tək al, ver, getsun. Sosial üçün bir ilin 6 ayın ver, getsun. 6 aylıq pulunu nəqd eləsə, bəsdir dədə. Hək sən ərz eləyirsən ki, nə olsun bahadı? Vermərəm canımı bihudə canım. Can bahadı. Mənə nə ya pomidor, ya da badım can bahadı. Xarabında var əgər qəndilə çay. Bəsdir dədə. Sən rus vaxtı məyər baldaydın, yağdaydın. Mavşalanda qovurub bir kilo ət yağda yedin. Ayvın 5 gününü ət də yedin, yağ da yedin. Yemək olmaz ki, elə mavşı bir ay, bəsdir dədə. Zavr edib, acdığı və hərzəliyib qışqırma. Sözü azad özüvü fərz eləyib qışqırma. Getdi dağlıq Qarabağı ərz eləyib qışqırma. Hay salıb olma müxaliflərə tay. Bəsdir dədə. Deyilə xalq tərəfindən öylə sabitdir. Xalqı əysən belə, qoymam eylə sabitdir. Şükr elə Allaha, var əbbə ilə sabitdir. Vermərəm onda, olarsan iki lay, bəsdir dədə. Verdi ətrafı və milyardla hərarət mümkün. Olunub xalqın əlindən, dədə, qavrət mümkün. Neçə dövlətdə ticarət və imarət mülkün? Bu nə dövlət, bu nə mal mülk, dədə vay, bəsdir dədə. Həmi susmaq, həmi dustaq planın doldurdum. İndi azad buraxın Tofiqi day, bəsdir dədə.